Hər vaxtınız xeyir olsun, hörmətli yeni kanal izləyiciləri, əziz tamaşaçılarımız. Bizim müsahibələrimiz, müzakirələrimiz davam edir. Bugünkü müsahibəmizin mövzusu Qarabağla bağlıdır. Qarabağ ətrafında cərəyan edən hadisələr, Qarabağa, ümumiyyətlə Ermənistana səfər edən və Azərbaycana səfər edən jurnalistlərlə bağlı və bu və digər məsələlərə toxunacaq. Studiyamızın və kanalımızın qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı, siyasi şərhçi Azər Həsrətli. Salamlayırıq hər ikinizi, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Və qeyd elədiyim kimi artıq, Akif bəy, biz Rusiya Xarici İşlər Nazirliyinin, Naziri Lavrovun Ermənistanda olarkən Qarabağ xalqı ifadəsi ilə bağlı ki, onlar da danışıqlara cəlb olunmalıdır. Bir müddət bundan əvvəl vermişdi bu bəyanatı. Amma bu bəyanatın əksinə olan bir fikir də Rusiya tərəfindən səslənməyibdi və bu çox narahat edici bir məqamdır. Qısa olaraq fikrinizi öyrənmək istəyirdik. Necə qiymətləndirirsiniz Rusiyanın ən aparıcı ali diplomatının belə bir fikir səsləndirməsini? Yəni, Rusiyanın mövqeyi münaqişənin lap əvvəlindən məlumdur. Rusiya bu münaqişənin arxasında dayanan və bu münaqişədə bəhrələnən dövlətlərdən biridir, birincisidir. Ona görə də Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun bu ifadəni işlətməsi bəzi indi mətbuatda deyilir ki, erməni olduğuna görə, Kələntəryan olduğuna görə işlədir. Amma təkcə Kələntəryan söhbəti deyil, təbii də o da var. Etnik mənsubiyyət öz, sözünü deyir, göstərir özünü. Amma Rusiyanın siyasətinin göstəricisidir və o ifadəni də xatırlayırsınızsə, belə işlətmişdir. Narod Nagornova Qarabaxa, virgül, Naseleniye Nagornova Qarabaxa. Bir balaca elə bir ki, öz səhvini düzəltməyə cəhd göstərirdi ki, Dağlıq Qarabağ əhalisi, Dağlıq Qarabağ xalqı ifadəsini, yəni birbaşa bəlkə də özü də ola bilər ki, Azərbaycan tərəfinin narazı qalacağını hiss elədi məsələ ilə bağlı. Ona görə də bir balaca düzəliş elədi, amma ifadəni işlətdi. Və birincisi burada diqqəti cəlb edən məsələ bu ifadənin işlədilməsidir. Çünki ermənilər bunu işlədirlər ki, Dağlıq Qarabağ xalqı və yaxud Arsaq xalqı dırnaq arasında bu ifadəni ona işlədirlər və istəyirlər ki, digər deyək, ölkələrin nümayəndələri də işlətsinlər, beynəlxalq tədbirlərdə bu adı işlənsin. Amma əksəriyyət işlətmir o adı və başa düşürlər ki, düzgün də deyil. Yəni, təkcə Azərbaycanın incisibətdən söhbət getmir burada. Ümumiyyətlə, erməni xalqı ola bilər, erməni toplum ola bilər, Azərbaycan xalqı ola bilər və türk xalqı ola bilər. Yəni, bu dünya qəbul edə bilməyəcək. Ərəblərin 10-12 dövləti var, ərəbdir də bu aydın. Təkcə bu başqa bir xalq ortaya qoymurlar ki, ərazinin adıyla. Ona görə də hamı da başa düşür, yanlış bir yanaşmadır. Amma hər halda ermənilərin orada məqsədi ondan ibarət ki, həm o ifadə işləsin ki, fərqli bir region, fərqli bir prosesdir bu, Dağlıq Qarabağda gedən proses, Ermənistanla fərqli ən azından. Onu ortaya qoymaq istəyirlər. Eyni zamanda əsas məqsədləri isə o Dağlıq Qarabağdakı qondarma rejimin nümayəndələrinin danışıqlara qatılmasıdır. Yəni, Sergey Lavrovun çıxışında bizi bununla yanaşıb, daha çox o narahat edir ki, ermənilərin illərdir dedikləri tezi təkrar edir. Yəni, çox təəssüf edir ki, biz həmsədir ölkələr, istər Fransa olsun, Amerika olsun, istər Rusiya olsun, zaman-zaman müəyyən bir müddətdən sonra ermənilərin dedikləri tezi təkrar edirlər. Erməniləri bundan müdafiə edirlər mövqeyini. Yəni, ermənilər yəni, Sərkisyanın vaxtında o proses gedirdi, bu başa bəla Paşinyan gələndən sonra da ortaya çıxıb ki, üç tərəf var münaqişədə. Yəni, Azərbaycan, Ermənistan, Dağlıq Qarabağ, Arsaq. Bu şəkildə ortaya qoymaq istəyirlər. Və bu günləri həmsəd ölkələrdən biri, Rusiyanın Xarici İşlər Naziri, onların da Dağlıq Qarabağ əhalisinin də, Dağlıq Qarabağ xalqının da bu məsələdə iştirakından danışırsa, deməli, erməni tezini təkrar edir. Ermənilərin mövqeyini təkrar edir. Biz burada istənilən, deməli, hadisədən öz maraqlarımız üçün, mənafiyyəmiz üçün Azərbaycan yararlanmağı bacarmalıdır. Burada əgər Rusiyanın Xarici İşlər Naziri deyirsə ki, Dağlıq Qarabağ əhalisi, biz əhali götürürük onu. Yəni, xalq sözündə, indi Azərbaycan da fikrini bildirər, elə əhali deməkdir o. Əgər Dağlıq Qarabağ, çünki orada da işlədir o. Yəni, mən dedim sözün əvvəlində dedim ki, Dağlıq Qarabağ xalqı, vergül, əhalisi ifadəsi işlədir. Dağlıq Qarabağ əhalisinin maraqları nəzərə alınmalıdır deyirsə, bundan biz tutmalıyıq və istifadə eləməliyik ki, Dağlıq Qarabağda ermənilərlə yanaşı, bizim Türkiyədən, İrandan köçməsinə razılıq verdiyimiz ermənilərlə yanaşı, köklü yüzüllərlə, minillərlə orada yaşayan Azərbaycanlılar da var.
Yəni 1989-cu statistikasına görə orada Azərbaycan 189 min əhali yaşayırdı. Yəni SSR-nin son siyahıya almasına görə. Onun 140 mini erməni idi, 40 minin artıq Azərbaycanlı idi. Yəni faizlə götürəndə 76% tutaq ki, ermənilərdir, 20% Azərbaycanlılar, təxminən belə götürək. İndi onu da bu saat Paşinyanın axırıncı son başda nəyə yalan danışırlar da. Fransada, Parisdə bir sülh forumu keçirildi, orada Paşinyan çıxış edirdi. Danışların hamısı yalandı. Deyir ki, 80-89%. Yəni burada da bir anlaşılmazlıq var ki, 85-90 deyərlər. Yəni 90%-ə qədər deyir ki, ermənilər yaşayır. Burada da 2 dəqiqənin içərisində o statistikanı saxtalaşdırır. Onun özü saxta idi o dövrdə işlərəndə. Amma nə qədər olur olsun, tutaq ki, orada 23% Azərbaycanlı yaşayırsa o dövrdə, indi həmin Azərbaycanlıların faizi orada ən azından 50%-ə yaxınlaşır. Müxtəlif hesablamalara görə. Əgər sən Lavrov və yaxud digər həmsədr nümayəndəsi deyirsə ki, Dağlıq Qarabağ əhalisinin maraqları nəzərə alınmalıdır, birinci növbədə Azərbaycanlıların, oradan çıxarılmış Azərbaycanlıların maraqları nəzərə alınmalıdır. Orada genosidə, soyqırıma məruz qalmış, etnik təmizləməyə məruz qalmış Azərbaycanlıların maraqları çünki dünya nəzərə alınmalıdır. Çünki dünya bu günləri təzyiqə məruz qalan, zora qalan əhalinin maraqlarını daha çox müdafiə edir. Bu müharibədə təzyiqə, zora, etnik təmizləməyə məruz qalan Dağlıq Qarabağda yaşayan Azərbaycanlılardır. Ermənistan deyilən Qərbi Azərbaycan ərazisində yaşayan Azərbaycanlılardır, 250 min öz ərlərindən çıxarıblar. Bu günləri biz, o əgər deyirlərsə kimsə maraqları və hüquqları qorunmalıdır, o hissəyə yönətməlidir. Yəni bundan Azərbaycanın maraqları üçün istifadə etməyi bacarmalıyıq. Aydındır, Akif bəy. Azərbaycan ictimaiyyətində belə bir rəy formalaşır, bu Lavrovun bəyanatı olsun, digər proseslər. Sanki beynəlxalq ictimaiyyət, güclü dövlətlər, bu məsələdə maraqlı olan, regionda maraqları olan dövlətlər Azərbaycana davamlı olaraq təzyiqlər eləməyə çalışırlar ki, bir təslimçi sülh məsələsi formalaşdırsınlar. İctimaiyyətdə belə bir düşüncənin formalaşması yanlışdır, doğrudur. Necə düşünürsünüz? Birincisi, mən təşəkkür edirəm, Akif bəyə də təşəkkür edirəm geniş izah verdiyinə görə, amma biz bir şeyi unutmayaq. Xalq nədir, əhali nədir, onu da aydınlaşdırmağa ehtiyac var. Xalq əlbəttə ki, bir dövləti təşkil edən toplumdur, ünsürlərdir, yəni insanlardır. Amma əhali istənilən ərazidə yaşayan insanlardır. Yəni, ona görə də bəzən insanlarımız deyir ki, xalq desə nə olar, əhali desə nə olar. Əhali, təbii ki, əhali deyəndə artıq burada dövləti təşkil edən ünsürlərdən söhbət getmir. Sadəcə olaraq bir ərazidəki insanlardan söhbət gedir. Bunu aydınlaşdıraq. İkincisi, mən indi sizin suala gəlməzdən öncə vacib saydım bu məqamlara da diqqət çəkim. İkincisi, biz uzun illərdir Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi deyə bir ifadə işlədirik. Bu kökündən yanlışdır. Ya var Ermənistan-Azərbaycan münaqişəsi, ya da var ki, sadəcə Dağlıq Qarabağ münaqişəsi. Bu ikisi bir yerdə yoxdur. Niyə? Çünki mümkün deyil. Üçü bir yerdə o anlama gəlir ki, deməli Ermənistanla Azərbaycan ortada bir Dağlıq Qarabağ var. Onun üstündə münaqişə aparırlar. Yəni sanki bu Dağlıq Qarabağ neytral bir şeydir. Biz də onu əldə etmək istəyirik. Ermənistan da onu əldə etmək istəyir. Biz buna görə münaqişə içindəyik. Amma elə deyil axı. Ermənistanın Azərbaycan torpaqlarını işğal faktı var. Keçən ilin, səhv etmirəmsə, fevral ayıydı. Biz Amsterdam'da bu prezidentin köməkçisi Əli Həsənovla birlikdə bir heyət getmişdik, jurnalistlər. Orada bir beynəlxalq tədbir vardı. İsraildən bir general orada çıxış elədi, istefada olan general. Açıq şəkildə o da bu ifadəni işlətdi ki, Ermənistanın Azərbaycan torpaqlarını işğal faktı var. Nə Dağlıq Qarabağ münaqişəsi, nə filan. Yəni bu münaqişənin əsl adı hazırki şəraitdə Ermənistanın Azərbaycanı işğal faktıdır. Bu bir. İkincisi, Ermənistan tərəfi deyir ki, biz o münaqişəyə qarışmırıq, amma Dağlıq Qarabağda danışıqlar masası arxasında otursun. Mənim şəxsən yazılarımda, çıxışlarımda bu deyilib, təkrarlayıram, düşünürəm ki, faydalı olar. Mən də hətta o beynəlxalq tədbirlərdə də bunu demişəm, yəni ermənilərin iştirak elədiyi tədbirlərdə demişəm, əgər Ermənistan doğrudan da əmindirsə ki, Dağlıq Qarabağ əhalisi Azərbaycan dövləti ilə masa arxasına oturmalıdır. Bunun üçün ön şərtlər var. Ermənistan öz ordularını Azərbaycan ərazilərindən tamamen çıxarır. Ümumiyyətlə, Ermənistan bu torpaqlarda öz mövcudluğunu sıfırlayır. Ondan sonra, bəli, Azərbaycanın müvafiq dövlət qurumları öz əhalimiz olan Dağlıq Qarabağ erməniləri ilə masa arxasında oturub nəyisə müzakirə edə bilər. Yəni, orada bölücülər qalacaq ortada.
İşğal faktı aradan qalxandan sonra. Bu məntiqi yanaşmadı. Qaldı ki, ümumilikdə bu, sizin sualınıza biraz gendən gəldim, üzürlü sayın. Bu indiki mərhələdə bu prosesin bu həddə gəlib çatması Rusiya ilə bağlı mən də onun fikrimi deyim ki, yəni hamı bilir ki, bütün dünyada bu münaqişənin arxasında bir mənalı Rusiyadır. Rusiya əlini Qafqazlardan çəksə, biz bir həftənin içində ermənilərlə dil tapacaq. Ermənilər özləri sadəcə olaraq dizə gələcəklər, yalvara-yalvara o torpağı da geri qaytaracaq. Bu bir tərəfdən. İkinci bir tərəfdən, Lavrovun o cür ifadə işlətməsi, Dağlıq Qarabağ xalqı, vergül, Akif bəyin dediyi kimi əhalisi, bu əslində bir ehtiyatlı ictimai rəyi sınama cəhdidir. Niyə? Çünki bir müddət öncə hamımız xatırlayır ki, Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandan İlham Əliyev açıq mətinlə, kifayət qədər yüksək səviyyəli bir tədbirdə ifadə işlətdi ki, Dağlıq Qarabağ xalqı deyə bir şey yoxdur. Var Dağlıq Qarabağ əhalisi. Və bu əhalidə bir cinsli deyil. Bu, ermənilərdən və azərbaycanlılardan ibarətdir. Və əgər Dağlıq Qarabağ əhalisi ilə hansısa bir müzakirə aparılmalıdırsa, bu zaman azərbaycanlı əhali o Dağlıq Qarabağa qayıtmalıdır. Yəni, bu təmin edilməlidir. Ondan sonra o əhalinin ümumi iştirakı ilə hansısa müzakirələr aparıla bilər. Və təbii ki, belə müzakirələrdə yenə də Ermənistan kənara çəkilməlidir. Niyə? Ona görə ki, Dağlıq Qarabağ əhalisi Azərbaycan xalqının tərkib hissəsidir. Cəmiyyətimizdə bu saat əlbəttə ki, bir çaşqınlıq var. Bu, xüsusən də bu jurnalistlərin səfəri yəqin ki, toxunacaq. Səfəri ilə bağlı ki, bir təslimçilik mi var, filan mı var? Azərbaycan prezidentinin çıxışlarına hər kəsin diqqətlə qulaq asmasını tövsiyə edirəm. Əgər kimlərsə qulaq asmırsa, indi bizim tamaşaçılar arasında ola bilər ki, kimlərsə dinləmir, Azərbaycan prezidenti bir mənalı dəfələrlə ən yüksək tribunalardan deyir ki, Azərbaycanın ərazi bütövlüyü müzakirə mövzusu deyil, yəni biz heç kimə torpaq güzəşdə getmək fikrində deyilik. İkincisi, Dağlıq Qarabağdakı ermənilər bizim vətəndaşımızdır və biz onlara sahib duracaq. İndi mənə elə gəlir ki, dünyada ümumiyyətlə bu cür münaqişələrin həllində belə yanaşmadan yüksək yanaşma ola bilməz. Üstəlik də biz deyirik ki, dövlət olaraq, yəni Azərbaycan dövləti deyir ki, Dağlıq Qarabağdakı ermənilərə ən yüksək statuslu muxtariyyət veriləcəkdir. Yəni bunu söz olaraq demirik ki, təminat olacaq arxasında BMT-sindən tutmuş ATƏT-i, yaxud Minsk qrupu istənilən, yaxud Rusiya kimi, ABŞ kimi dövlətlər və s. Yəni, bütün bunları Azərbaycan təklif edirsə, bizim vətəndaşımız da düşünməməlidir ki, Azərbaycan dövləti, yaxud da ki, Prezident İlham Əliyev hansısa təslimçiliyə doğru addımlar atmağa hazırlaşır. Bunu şəxsən mən ağlıma belə gətirmirəm. Mən şəxsən düşünürəm ki, Azərbaycan Prezidenti hər hansı formada Azərbaycanın ərazi bütövlüyünü təhdid edəcək sənədə imza atmayacaq və eyni zamanda biz də xalq olaraq, elə Akif bəy də, siz də, mən də prezidentin attığı bütün addımları bu istiqamətdə dəstəkləyəcəyik. Hansı addımlar? O addımlar ki, Azərbaycan dövlətinin ərazi bütövlüyünə yönəlikdir, Azərbaycan xalqının milli mənafilərinə uyğundur. Yəni, biz ermənilərlə hər hansı təslimçiliyi qəbul etməyə hazırlaşmırıq, yəni bunu da bütün dünya bilir. Aydındır, Azərbay. Və Akif bəy, mən belə bir məsələ ilə bağlı soruşmaq istəyirəm. Biz Qarabağ Azadlıq Təşkilatını sizi daim Azərbaycan maraqlarını ən kəskin şəkildə müdafiə edən bir şəxslər və təşkilat olaraq görmüşük. Və Azərbay toxundu, mən sual olaraq ünvanlamaq istəyirəm. Jurnalistlərin qarşılıqlı səfərləri məsələsi və mən, yəni bir jurnalist olaraq, media əhli olaraq, mən özüm şəxsən bir vətəndaş olaraq da əleyhinəyəm. Və orada Dağlıq Qarabağı təmsil edən jurnalistin gəlməsi və bu incə bir ifadələrin Azərbaycan ictimaiyyətinə təqdim olması. Bax, bu məsələləri necə qarşılayırsınız, necə qiymətləndirirsiniz? Təbiidir, biz hesab edirik ki, bu proseslər Azərbaycanın milli maraqlarına və dövlət maraqlarına qətiyyən cavab vermir. Mövqeyimiz bizim həmişə olubdur. Xüsusilə də orada Dağlıq Qarabağdan jurnalistin iştirakı ümumiyyətlə bütün prosesləri artıq təhlükəli bir həddə gəlib çatır burada. İlk dəfə ermənilər bu cəhdi 2001-ci ildə elədilər, onda 42 nəfərdən ibarət heyət gəlmişdi Azərbaycana, qeyd nümayəndələrdi, bəzi jurnalistlər də vardı, o Hacaniyan zərdə onların içində idi. Onların içərisində o dövrdə 42 nəfərin içərisində Dağlıq Qarabağdan nümayəndələr vardı. Yəni ermənilər o prosesi başlamaq istəyirlər. Azərbaycan da burada dedi, yəni ermənilər istəyirlər o təslimçi əhvalı yaransın, istəyirlər Azərbaycan reallıqla barışsın.
Hətta mən sizə deyim ki, 2006-2007-ci illərdə Avropa şahı sənətlərini biz onları diqqətlə izləyirik. Tədricən başladılar işlətməyə ki, mövcud reallıqla hesablaşmaq çıxış yoludur. Azərbaycan üçün də bu tərif edirlər. Amma o da bayaqları Azərbaycan dedi, Lavrovun bu çıxışı ki, kəşfiyyat xarakterli bir çıxışdı Azərbaycan, ictimai rəyi yoxlamaq. O da Azərbaycanın münasibətini yoxlayırlar ki, görə Azərbaycan bunu qəbul edir, yoxsa yox. İSKO faktor deyirlər ona beynəlxalq hüquqda. Azərbaycan qəbul eləmədiyinə görə çıxartdılar onu, saradan çıxartdılar ki, nə ola bilər ki? Çünki ermənilərin istəyi budur, ermənilərin havadarlarının istəyi budur ki, Azərbaycan mövcud reallıqla barışsın, razılaşsın. Yə o dövrdə 2001-ci də başlayan o proses ona yönəlmişdi ki, Azərbaycan mövcud reallıqla barışsın və erməniləri qəbul eləsin artıq. Onda Qarabağ təşkilatı bunun qarşısında dayandı. Çox kəsər aksiyalarımız oldu. Hətta onları dəvət eləmiş Zərif Sərizadə, Arzu Abdullayevin oturduğu ofisi bizim nümayəndələrimiz getirdilər, dağıtdılar. O vaxtları geniş yayıldı o dövrdə. Və onlar heç kəslə görüşə bilmir, qayıdıb getdilər, axşamda bir şeylə yedilər aeroportda. Yəni bu proses onda dayandı. Sonra 2004-cü ildə yeni bir cəhd elədilər, erməni hərbiçilər gətirmək istədilər NATO adı altında. Onda da Qarabağ təşkilatı həbsə düşmək, bayra düşmək hesabını onun qabağına ala bildi. Sonra 2015-16-cı illərdə bu sülh platforması deyilən bir proses başladı. O da onun bir mərhələsi idi. O da həm Qarabağ təşkilatının sərt mövqeyi oldu ortada, eyni zamanda az vaxt içərisində erməni öz simasını göstərdi. O Van Martirasyan gəlmişdi, burada çıxdı getdi adresi, oradan başladı özü-özünü fişə eləməyə. Yəni prosesin özü qoydu, atdı qırağa. Yəni ona görə də indi bu yeni bir proses bu jurnalistlərlə bağlı və siz də izlədiniz. Amerika Birləşmiş Ştatlarının dövlət katibi səviyyəsində alqışlandı. Bəli, bəli. Rusiyanın Xarici Nazirliyi səviyyəsində alqışlandı, ya yüksək səviyyədə. Deməli, onlar tərəfindən ortaya atılmış bir məsələdir bu. Və o da Azərbaycanın maraqlarına cavab vermir. Yəni Qarabağ təşkilatı yenə də bunun əleyhinədir bu prosesin. Və hadisələr də göstərdi. Görürsünüz ki, neçə gün keçibdir, Azərbaycan tərəfindən jurnalistlər heç nə yazmadılar. İndi bir Nazim Sabiroğlu, hamıda bir təsəvvür yarandı ki, getmişmiş, sonra məlum oldu ki, bu bir priyom, bir yaradıcılıq forması istifadə elədi burada, amma reallığı əksilətdirdi. Bizdən Azərbaycandan gedənlərdə hələ bir qələm çalan yoxdur, bir yazan yoxdur ki, nə gördü orada, peşmanlıq yoxsa peşman deyil. Amma onlardan artıq başlayıblar yazmağa və özlərini çox yuxarıdan göstərirlərkən Azərbaycan cəmiyyətində tolerantlıq var. Satıcı bizə görəndə biraz şoka düşdü, amma sonra da dedi, normaldır, qarşılayırıq bunu. O qədər böyük bir nifrət yoxdur, erməni kilsəsini kitabxana kimi istifadə edirlər. Yəni, o təsəvvürü yaratmaq istəyir, ermənilərin də istədiyi budur ki, Azərbaycanda bizə qarşı əks səhv olur ki, yoxdur. Yəni, bu o deməkdir ki, Azərbaycan bizim törətdiklərimizi unudubdur. Onu yaratmaq istəyirlər. Necə ki, 20-ci əsrdə neçə dəfə də oldu bu proseslər. Yəni, bax, bu əhval-ruhiyyəni yaratmaq istəyirlər və 2007-ci ildə xatırlayırsınız ki, mətbuatda da gedir ki, Polad Bülbüloğlu'nun açdığı yolda bunlar gedirlər. Polad Bülbüloğlu, Fərhad Bədərbəli, Kemal Abdullah bir neçə nəfər, onlar getdilər, o dövrdə Qarabağ təşkilatı onlarsa çox sərt qarşı durma oldular. Mətbuat konferansı keçəndə getdi, dağıtdı onların mətbuat konferansını. Kim, nədən danışırsınız siz? Yəni, orada söhbət ondan gedir ki, oradan qayıdandan sonra Kemal Abdullah da müsahibəsində, mətbuata verdiyi müsahibəsində Fərhad Bədərbəyli də biraz dolaşıqla Polad Bülbüloğlu da dedi ki, biz getdiyimizə peşman olduq. Bizi orada aşağıladılar. Yəni, bax, bu onların gəldiyi bir müddətdən sonra gəldiyi bir qənaət oldu. Bizim jurnalistlər də yəqin ki, yazmağa bir şeylər yoxdur. Ən azından sular razılığı yoxdur yəqin ki, nəsə desinlər burada. Amma ona görə də bu da söhbət ondan gedir. Azərbaycanda bir ihtiyaclı dedi ki, Azərbaycanın indiki dönəmində müstəqil dövlətin formalaşdığı, bünövrəsinin töküldüyü, təzizə möhkəmləndiyi bir dövrdə çox diqqətli olmaq lazımdır. Dövlət maraqları, millətin maraqları, Qarabağın maraqları öndə tutmalıyıq istənilən situasiyada. Onun gibi burada da tutaq ki, elə bir situasiya yarana bilər ki, hansısa beynəlxalq təşkilat Azərbaycan rəhbərliyinə deyir ki, siz bu addıma şərait yaradın, bu addım olsun, ermənilərin yanında bizim elə bil ki, sözümüz üstün olsun ki, biz onları başqa bir məsələdə güzəşdə getməyə məcbur edəcəyik. O şərtlər daxilində, yenə deyirəm, hər dəfə elə biz gözümüz yumub qışqırıb əleyhinə getmək yox. O şərtlər daxilində biz də düşünə bilərik ki, doğrudan da bu addım atılırsa və Azərbaycan dövləti bu addımı atırsa və bunun da müqabilində Rusiya tərəfindən, Amerika tərəfindən, hansısa beynəlxalq təşkilat tərəfindən müəyyən bir addım atılacaqdır Qarabağ məsələsi ilə bağlı müsbət istiqamətdə, onun müəyyən mənada buna çərçivələr daxilində şərait yaratmaq olar. Amma biz nəticəni görmürük axı indi bu günləri.
Əksinə ermənilərin nəticəsini biz görürük burada. Azərbaycan cəmiyyətində də mən çox sevindim ki, xüsusilə sülh platforması başlayanda Azərbaycan cəmiyyətində bir yanlış bir fikir yaranmış. Mənim ən yaxın dostlarım mənə qarşı yazırdılar, telefon açırdılar, internetə yazırdılar ki, sən başa düşmürsən bu prosesin mənasını, niyə buna qarşı çıxırsan? İndi o adamlar ki, o dövrdə sülh platformasında mənə qarşı çıxırdılar. Bugün hamısı mətbuat nümayəndələrində az qala ağlaya-ağlaya, haray sala-sala deyirlər ki, siz bizi hara aparırsınız? Bu nə prosesdir? Bu nə mənfi prosesdir? Azərbaycan, bəzi jurnalistlər deyir ki, mən də gedərdim indiyənə qədər deyil. İndi əksəriyyəti yazdılar, dedilər ki, mən bu prosesdə iştirak eləmərəm. Bu nəticəsi bir olmayan bir şeydir. Yəni ona görə də bax bu mövqedən yanaşırıq. Yenə deyirik ki, biz demirik ki, Azərbaycan deyil, hakimiyyət hansısa addım atarsa bir uğru ilə çıxaq buna qarşısında dayanaq. Və yaxud hakimiyyət hansısa addım atırsa uğru ilə çıxaq bunu təqdir eləyək, müdafiə eləyək. Tamamilə yanlış bir mövqedir. Dövlətin, cəmiyyətin mövqeyində müəyyən fərqlər olmalıdır. Təşkilatların, mətbuatın mövqeyində müəyyən fərqlər olmalıdır. Elə bu cəmiyyətin inkişafına təkan verən, kömək edən amillərdir. Dövlətin atdığı addımların içərisində müsbət, rasional rüşeyimlər görürsənsə, istiqamətlər görürsənsə, dəstəklənməlidir, hər şeyi qarlamaq olmaz. O da bir ifrat mövqeyidir. Ta ki, bugün özünü müxalifət adlandıranlar hakimiyyət nə addım atırsa onu qarlamağa çalışırlar. Yanlış bir mövqeyidir. Və yaxud hakimiyyətin yanında yararlanmaq istəyən, özü üçün orada medal almaq istəyənlər hakimiyyət nə deyirsə deyir ki, əla düzdür, o da yanlış bir mövqedir. Düzgün vətəndaş cəmiyyəti, institutların düzgün cəmiyyətin, millətin, dövlətin maraqlarına cavab verən mövqe olmalıdır. Biz o mövqedən çıxış edirik. Təşəkkür edirəm Akif bəy və Azər bəy, siz Mətbuat Şurasının təmsilçisisiniz, idarə heyətinin üzvüsünüz. Peşəkar jurnalistsiniz. Necə qiymətləndirirsiniz həmkarlarımızın səfərlərini davamlı olmasını istərdiniz mi, yoxsa son qoyulmalıdır və bir də erməni jurnalistlərin yəni yazılarının təəssüratlarını fikrinizi öyrənmək istəyirəm. Birincisi, bu söhbətlər ortaya çıxanda da mən açıqlamalar vermişdim. Ümumiyyətlə, Azərbaycan cəmiyyətindən gizli bir proses gedir. Bu, yaxşı hal deyil. Xüsusən də jurnalistlərin qarşılıqlı səfərləri ilə bağlı mənə elə gəlir ki, ən azından Mətbuat Şurasının məlumatı olmalı idi. Biz nə Mətbuat Şurasının sədri, nə də mən şəxsən özüm bu haqda məlumatlı deyilik. Yəni, kim gedir, niyə gedir, necə gedir və bunun məqsədi nədir, nəticələri nə gözlənilir? Bunlar haqqında heç bir məlumatımız yoxdur. Bu bir. İkincisi, Xarici İşlər Nazirliyinin də açıqlamalarını mən davamlı izləyirəm. Və onlara da dəfələrlə suallar ünvanlanıb ki, belə bir səfər olacaqmı filan, onlar deyib ki, bizim xəbərimiz yoxdur, məlumatımız yoxdur. Azərbaycan dövlətinin Xarici İşlər Nazirliyinin xəbəri olmayan bir səfər yanlışdır. İndi dedilər ki, xəbərimiz var. İndi mən bugünləri, daha doğrusu dünən xəbər tutdum ki, sən demə, bunların xəbəri varmış. Cəmiyyəti aldatmaq nəyə lazımdır? Siz niyə bunu gizli həyata keçirir? Əgər yaxşı bir şeydirsə, açıqlayın bunu əvvəlcədən, cəmiyyət bilsin, əsaslandırın ki, bax, bu filan filan səbəblərdən bizə lazımdır, yaxşı bir şeydir. Biz də deyək ki, əhsən, əla, qoy getsinlər. Pis şeydirsə və gizli, buna görə gizlədirsinizsə, bunu niyə eləyirsiniz? Edilməməlidir. Yəni, bu iki sual qarşısında mənə elə gəlir ki, məntiqli cavab vermək çox çətindir. Bu bir. İkincisi, mən... Dünən də paylaşdım, mart ayında səhv eləmirəmsə bir videom var, Xəzər Aktual'da çıxışımdan bir parçadır. Yəni, onda da bu söhbət gedirdi, yəni jurnalistlərin qarşılıqlı səfəri. Mən orada da dedim, Azərbaycan dövləti uyğun görəcəyi təqdirdə məhdud heyətlə məqsədləri və nəticələri öncədən bəlli olan səfərlər təşkil etmək olar. Amma bu gizli şəkildə cəmiyyətdən xəbərsiz edilməməlidir. İkincisi, Ermənistandan bura gələn jurnalistlərin ümumiyyətlə Azərbaycanı görüb Ermənistanda obyektiv şəkildə işıqlandırması bizim xeyrimizə olar. Bu bir mənalıdır. Niyə? Çünki istər-istəməz, indi bəzi o ağzı göçəklər deyir ki, Ermənistan belə filan. Əslində qalanda Ermənistan həqiqətən də bərbat gündədir. Yəni bu deyirlər, AzTV belə göstərir. AzTV söhbəti deyil bu. Bu reallıqlar var ortada. Dağlıq Qarabağ yükü. Bir vaxtlar Ermənistan üçün toy bayram idisə, onlar sevinirdi ki, biz torpağı işğal etdik, Azərbaycanlıları qovduq və s. Bugün heç bir iqtisadi dayaqları olmayan Ermənistan üçün Dağlıq Qarabağ o daşıya bilməyəcəyi bir yükdür. Yəni, bu Ermənistan artıq hiss eləyir ki, Dağlıq Qarabağ bunu ümumiyyətlə çökdürür, bunu o bataqlığın dibinə aparır. Paşinyanın çıxışlarına siz fikir versəz, əslində qalan da
O daxildə bu Qarabağdan bir dəfəlik qurtulmaq istəyir. Əslində. Amma erməni cəmiyyəti, xüsusən də diaspora inadkarlıqla bunun üzərində dayanır ki, yox, o torpaq Ermənistana birləşdirilməlidir. Yaxud da ki, onların deyimi ilə desək, müstəqil bir dövlət olmalıdır. İndi mən düşünürəm ki, Azərbaycandan haradasa Ermənistana bir ideoloji ekspansiya olmalıdır. Yəni, bu necə ola bilər? Təbii ki, erməni dilində yayımlarımız çoxalmalıdır. Ermənistanda bizi anlayacaq və qəbul edəcək Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq adamlarla iş aparılmalıdır. Əslində, o sülh platforması o vaxtı buna hesablanmışdı. Sadəcə, orada da bəzi yanlışlar oldu. Nəticə indi bilmirəm nədir. Ortada bir nəticə yoxdur. O Bakıya gələn ermənilər, hansı ki, mən də o toplantıda iştirak eləmişdim, onlar açıq şəkildə deyirdi ki, Dağlıq Qarabağ Azərbaycan torpağıdır. Biz Azərbaycan Respublikasının sərhədlərini BMT-nin tanıdığı çərçivədə tanıyırıq. Biz bunu belə qəbul edirik. Biz də deyirik ki, hə, bax, bu erməni ilə biz işləyə bilərik. Ki, bu bizim... Azər bəy, çox özür istəyirəm, fikrinizi kəsmək kimi çıxmasın. Bu jurnalistlərlə bağlı qeyd elədiniz ki, Mətbuat Şurasının ümumiyyətlə xəbəri yox idi. Yəni, yoxdur ki, kim gedib və bu qəfildən çıxdı. İndi Mətbuat Şurasının bununla bağlı hər hansısa bir fikrinin açıqlanması, bir bəyanat verməsi, bir münasibət bildirməsi mümkündür. Mən bilmirəm, Mətbuat Şurası bu proseslər üçün əslində qalanda o mandatı çərçivəsində olmayan bir məsələdir. Niyə? Çünki Mətbuat Şurasının nizamnaməsi var, konkret fəaliyyət istiqaməti var. Bu, sadəcə olaraq bir kənar ictimaiyyətini maraqlandıran, əlbəttə ki, çox ciddi, ümumilli məsələdir. Mən düşünürəm ki, o kontekstdə, bəli, hansısa bir açıqlama vermək olar. İndi bilmirəm, Əflatun Amaşov hər halda sədirdi, verəcəyi qərar var, müzakirə eləyəcəyi bizimlə məsələlər var. Amma ümumilikdə götürəndə ən azından etik olardı. Ki, belə bir səfər Mətbuat Şurası ilə də müzakirə edilsin. Niyə? Çünki oraya gedəcək adamların hazırlığı, dünya görüşü, bu məsələyə yanaşması, bunlar çox vacib şeylərdir. Mən demirəm, biz dövlətimizə güvənirik, bilirik dövlətimiz bizim ziyanımıza olan bir şey eləməz. Amma dünən oxudum ki, məsələn, oraya gedənlərdən biri idman jurnalistiymiş. Məsələn, mən düşünürəm ki, idman jurnalistinin orada nə işi var? Geçsin idmandan yazsın, yəni bu Ermənistan-Azərbaycan münaqişəsini dərindən bilən, xüsusən də bunu beynəlxalq platformalarda uğurla haradasa dilə gətirə bilən adamlar yetməlidir ora. Yəni o adamlar ki, tutaq ki, bu günlərdə indi ad çəkmək də istəmirəm, bir-iki nəfər bloggerin söhbəti oldu da, Paşinyana elə suallar verdilər, çılpaq suallar, Paşinyan da üyüddü, tökdü, anti-Azərbaycan təbliğatı apardı. Yəni bu cür əli yalın adamlar getməməlidir ora. Sizə təklif edəsələr gedərsiniz? Mən Azərbaycan dövlətinin məqsədə uyğun bildiyi şəkildə, məqsədə uyğun bildiyi çərçivədə əlbəttə ki, bilirəm ki, cəmiyyət bunu yaxşı qəbul etməyəcək, amma işin xeyrinə olacağı təqdirdə əlbəttə gedərəm. Burada şəxsi əlbəttə mənafələrim arxa plana keçir, dövlət bizdən daha çox bilir, daha yaxşı bilir və mən öz dövlətimə güvənirəm. Bayaq dediyim kimi, Prezident İlham Əliyevin Azərbaycan torpaqlarının ərazi bütövlüyü müzakirə mövzusu deyil bəyanatına mən könüldən inanıram. Ona görə də düşünürəm ki, Azərbaycan dövləti hansısa addım atırsa, bu məqsədə uyğundur. Amma bu seçilmiş üsul indiki halda ki, gizli şəkildə heç kimin bilmədiyi, tanımadığı, nə bilim, heç kimin müzakirə etmədiyi bir şəkildə bu cür səfər təşkil etmək, üstəlik də bu ermənilər gəliblərsə kiminlə görüşüblər, kiminlə üzviyyətdə olublar, ən azı Mətbuat Şurasında görüşməli idilər, ən azı ki, biz də onlara nəsə deyək. Yaxud da ki, ən azı tutaq ki, Azərbaycanın işləyək, la belə Akif Nağı ilə görüşməli idilər. Onlar Akif Nağının əhval ruhiyyəsin buradan götürüb Ermənistana aparmalı idilər ki, yəni, bax, Ermənistan, baxın, ha, Azərbaycanda, tutaq ki, bu əhval ruhiyyə var, biz sülhə gəlməsək, Azərbaycanla anlaşmasaq, üstümüzə çox böyük bir ordu gələ bilər, xalq gələ bilər. Yəni, Azərbaycanın da kifayət qədər ordusu da, iqtisadiyyatı da, hər şey var axı. Yəni, bu əhval ruhiyyəni Ermənistana daşıyacaq bir ortam yaradılmalıydı. Belə anlaşılır ki, bu ortam yaradılmayıb. Təşəkkür edirik Azər bəy. Akif bəy, siz bayaq qeyd elədiniz Qarabağ Azadlığı Təşkilatının bu proseslərlə bağlı zaman-zaman etiraz fəaliyyətləri, aksiyaları olubdur. Bir neçəsinin nümunəsini göstərdiniz. Bu son səfərlə bağlı Qarabağ Azadlığı Son səfərlə bağlı bizim bəyanatımız oldu. Sonra açıqlamamız oldu. Aksiya keçirməyə lüzum bilmədiniz o zaman. Aksiya keçirməyə birisi nətərdir. Bax, Azər bəy də dedi ki, dünən sırağa gün rəsmi məlumat verildi ki, bunlar gəlib gediblər.
Bunların gəlməyi ilə bağlı Xarici İşlər Nazirində daxil heç bir məlumat vermədi. Bunlar gəlir yoxsa gəlmir? Bir dənə Arif Əliyevin bir açıqlaması vardı ki, gəliblər, buradadırlar. Hardadılar, kimlə görüşürlər? Burada söhbət ondan gedir ki, indi məlum olur ki, bunlar geniş bir çevrə ilə görüşüblər. Akademik dairələrlə görüşüblər, QHT nümayəndələrlə görüşüblər, adlarını belə çəkiblər. Jurnalistlərlə görüşüblər. Deməli, bu erməni kilsəsinə baş çəkiblər, Qız Qalasına tərəf gediblər, Gəncəyə gedib Gəncədə olublar, indi bu günləri oxudum, Qubada da olublar, Qubada bunları nə aparıblar, o soyqırım abidəsini göstəriblər, bunların münasibəti nə olubdu, ziyarət ediblər, etiraf ediblər ermənilərin cinayətin yoxsa yox, çox yaxşı olardı o. Mən hesab edirəm ki, o, bir dənə elə vacib məqam olardı. Ermənilər nə cür təqdim edirlər ki, azərbaycanlılar getdirir, deyirlər, Assaq Respublikasına gəldilər, belə təqdim edirlər. Qanzasar adın qoyurlar zadında Gəncəyə. Zadı manastır zadı. Ora getdilər öz variantlarında deyirlər. Arsaq ictimaiyyəti ilə görüşdülər, Şuşada oldular, Xankəndində. Hamısı Arsaq adını öz informasiyalarında qabardılar bunlar. Bu da onlar üçün bir təbliğatdır və Azərbaycanın da Arsaq adını Dağlıq Qarabağın ayrıca bir qurum olduğunu qəbul etməsi kimi təqdim edirlər. Azərbaycan tərəfindən. Başa düşürsünüz. İndi Ermənistana getdi, Ermənistanda harbi olublar, yazılmadı onunla bağlı. Görməmişəm hələlik. Yəni söhbət ona gedir, sizin dediyiniz məsələ ilə bağlı ki, hər hansı bir aksiyanın bir hədəfi olmalı, bir yeri olmalı. Xarici Nazirliyi ola bilərdi fikirləşirdik, amma sonra düşündük ki, Xarici Nazirliyi deyir ki, gəlmirlər bunlar. Biz gedirik Xarici Nazirliyi nə tələb eləməyə? Desə ki, gəlibdi, yaxşı eləmişik, gedib deyərdi ki, cavab ver görə, nə yaxşı eləmisən sən. Yəni o mənada olmadı, amma yenə deyirəm ki, elə Qarabağ Azad təşkilatının gördüyü işlərin nəticəsidir ki, Azərbaycan cəmiyyəti istisnasız olaraq bunun əleyhinə çıxdı səfərə. Sizinlə görüşmək istəsələr görüşərsiniz. Mən heç vaxt görüşmərəm onlarla, Azərbaycan deyir. Mən keçən ay bilirsiniz Moskvada səfərimiz oldu, orada müxtəlif dəyər masalar keçirdi. Yerdiyim zamanda Rus ekspertlərinin iştirakı ilə. Mənə oradakı dostlarımız, təşkilatçılarımız dedilər ki, Eksayans tipli ermənilər də dəvət edib bizim xeyrimizə danışırlar. Mən onlara dedim ki, ümumiyyətlə erməni oturan ayır. Mən oturmaq istəmirəm və erməninin mənə danışacağı xeyri mən istəmirəm. Çünki mən bu ermənilərin ən yaxşısını tarix boyu da görmüşük ki, 70 il bunları bəsləmişik, axırda arxadan bizə xəncər saplayırlar. Bunların ən yaxşı danışanı Mikayandı, Anastas Mikayandı 1920-ci ildə daşnaqları yıxıb sürüyürdü, sürdü daşnaqları. Heç 15 il keçmədi, 30-cu illərin ortalarında Dağlıq Qarabağ məsələsini birinci dəfə Mikayan qoydu. Xaricdən ermənilər gəlirlər, Dağlıq Qarabağ bizim olmalıdır, Azərbaycanlılar buradan Ermənistandan çıxmalıdırlar. Mikayan qoydu onu. Sonra da 60-cı illərin əvvəllərində SSRİ rəhbərliyində olanda açıq şəkildə məsələni qoymuşdu ki, Dağlıq Qarabağı Ermənistana vermək lazımdır. Yəni, xatırlayırsınız, Xruşov onun cavabını vermişdi ki, əgər bunlar öz arzularını yerinə yetirmək istəyirlərsə, onu kimin hərbi yük maşını verirlər, bir gecədə köçsünlər, getsinlər Ermənistana, qoşsunlar öz millətlərinə. Düzgün cavab. Amma Mikayan məsələn bu şəkildə qoymuşdu. İndi burada Eksayans bu gündə nəyə görəsə və ya Georgi Vanyan nəyə görəsə Azərbaycan ərazi. Mənə lazım deyil erməni mənim ərazi bütövlüyümə deyilir, gəlib burada Xocalının qarşısına baş çəkib deyəcəkdir. Onun heç bir nəticəsi yoxdur. Və o dövrdə də sülh platforması ilə bağlı deyirdi ki, bunlar xəyanətkərdir bunların, daxilindədir bunların xəyanət. Van Martirosyan onu göstərdi ki, gətirmişdilər bura, mən hüquq mühafizə orqanları məni çox yerə dartdılar onda. Lap yüksək səviyyədəki Azərbaycanın hüquq mühafizə orqanlarının birinin rəhbərinə mən dedi ki, niyə siz əleyhinə gedirsiniz buna? Dedim ki, mən ermənilərə inanmıram. Necə inanmırsan? Dedim ki, iki aydan sonra onların biri qaçıb gedəcək Moskvada, oradan bəyanat verəcək ki, Azərbaycanın hüquq mühafizə orqanları məni oğurlayıb aparmışdılar. Və Azərbaycana qarşı çox böyük bir zərbə vuracaqdı. Dedi, elə şey olmaz. İki ay keçməmişdi, Moskvaya getməndə Odessaya getirdi. Çünki bunların təbiətindədir bu riyakarlıq. İstənilən məqamda bunlardan başqa məqsədlərin istifadə edir. Ona görə də onların oturub söhbət eləməyi də mən görmürüm, lüzum görmürüm. Mən torpağım işğal altında, mən erməninin oturub nə söhbət edəcəm, nəyi müzakirə edəcəm, hansı etik normaları gözləyəcəm ondan mən. Torpağım işğal, torpaq işğaldan azad olunandan sonra, o məğlub durumda olandan sonra, öz istəyinə çatmadığı görünəndən sonra oturaq. Mən ortaq orada yüksək mövqədə olacağım orada. Buyur, nə deyirdiniz? Danışaq, nə deyirsən? Münasibətləri normallaşdıraq. İndi olubdur, keçibdir, onda mümkündür. İndiki şərait erməninlə bir stol arxasında oturub nəyisə müzakirə eləmək, birincisi mənası yoxdur. İkincisi, özümüzə sıxışdırmamalıyıq onu biz.
Üçüncüsü də o erməninin dediyi, güya mənim xeyrimə deyil, mən müşahar edeyim ki, deyirik ki, tanıyıram Azərbaycan ərazi bütövlüyü. Deməli, biz həm məlub durumda, torpağımız işğal altında, indi ermənindən imdad diliyirik ki, bu hansısa bir erməni dedi ki, Azərbaycan ərazi bütövlüyü, bunu biz nəticə kimi dəyərləndiririk. Bunu qəbul eləmək mümkün deyil. Bu günləri barışmaz bir əhvalı olmalıdır və sizin dediyiniz səfərlə bağlı. Hər şeyin nəticələrinə görə ölçülür. Yəni, deyirəm ki, Azərbaycan mən razıyam ki, biz dövlətə müxalifətdə deyirik. Qarabağza təşkilat dəfələrlə deyib ki, dövlətlə, xalq, hakimiyyətlə, cəmiyyət Qarabağ məsələsini bir yerdə hərəkət eləməlidir. Keçən sentyabr ayındakı bizim keçirdiyimiz mitidə o şəhərdə keçirdi və nəticəyə də nail olduq orada. Bu öz yerində. Amma hər bir hərəkət dövlət tərəfindən razılaşdırılıbdır, razılaşdırılmayıbdır. Böyük nəticəsinə görə dəyərləndirilməlidir ki, nəticə nədən ibarət oldu bu səfərdə, jurnalistlər bu səfərində? Mən hələlik belə görürəm ki, nəticə ondan ibarət olduğu üçün ermənilər azərbaycanlılara qarşı sülh tərəfdarı olduqlarını göstərdilər, nümayiş etdilər, dünya bunu dəyərləndirdi, birisi, dedim, Amerikanın və Rusiyanın rəhbərləri. Bu onlar üçün nəticədir, bizim üçün nəticə deyil. Bizim üçün bu günlər, bax o baxımdan, nəticə ondan ibarət olmalıdır ki, dünya görsün ki, Azərbaycan cəmiyyəti işğalla barışmır. Erməni ilə barışmır, erməni işğal ilə barışmır. Biz bunu göstərməliyik bugün dünyaya ki, dünya da hesablaşsın ki, bunlar nə qədər keçsə də, 30 il keçib də artıq bunlar barışmırlar. Biz onu göstərə bilmədik, biz onu göstərdik ki, dözürük bu işğala. Sabahlar ermənilər deyəcəklər ki, Azərbaycan cəmiyyəti bizim dırnaq arası onların mövqeyindən, haqlı mövqeyimizdən barışdı. Barışdı ki, biz nəhayət göz tarixi torpaqlarımıza qayıtdıq, deyirlər, bu təbliğat aparırlar. Təbliğat aparırlar ki, Azərbaycan cəmiyyətində ağıllı adamlar var ki, bizim işimizin haqq olduğunu başa düşürlər və biz tarixi torpaqlarımıza qayıtmamızı təqdir edirlər, susurlar ən azından. Deyirlər bunu rəsmi qaydada. Ona görə də bax, bu səfərin, bu tipli səfərlərin nəticəsi ondan ibarətdir. Bu da bizim ziyanımızadır. Bax, nəticə budur, sözümüz budur. Azər bəy, müharibə üçün imkan vermirlər. Bu beynəlxalq güclər. Sülh şəraiti ilə bağlı proses dalana dirənib kimi görünür. Necə həll olunacaq bu problem? Belə illərlə davam edəcək? Deyim də, birincisi, biz ümumiyyətlə nə qədər tez bu məsələni həll eləsək, bir o qədər bizim xeyrimizədir. Uzandıqca biz itiririk. Baxın, 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti qurulanda və təbii ki, Ermənistan Respublikası qurulanda yoxdan onlar bir var elədilər. Biz tutaq ki, tarixi torpaqlarımızda dövlət qurduq. Üstəlik də onlar Azərbaycan torpaqlarında özlərinə dövlət qurdular. Biz orada güzəşdə gedərək əslində bu itkilərin əsasını qoymuşuq. Yəni, İrəvanı onlara paytaxt kimi güzəşdə getdik. Ardından Zəngəzuru onlara güzəşdə getdik. Yəni, Azərbaycanın torpaqları belə hissə-hissə, parça-parça Ermənistana bəxş edildi. Bəxşiş kimi verildi. Və hətta Nərmanovun bir fikri var ki, bunu yəqin hər kəs bilir ki, o vaxtı deyirdi ki, biz ermənilərə güzəşdə getməklə ümid edirik ki, bu iki qardaş xalq arasında bir daha torpaq davası çıxmaz. Amma tarix nəyi göstərdi? Tarix onu göstərdi ki, bu iki dırnaq arası qardaş xalq arasında yenə də torpaq davası çıxdı. Kimin üzündən? Ermənilərin üzündən. Yəni, biz onlara peşkəş elədik torpağımızı, onlar yenə də iştahları qabardı onların. Hətta indinin özündə bu saat onların iştahı Gəncəni də çəkir, Yevlağa, Mingəçevirə qədər, o tərəfdən Naxçıvanı çəkir. Yəni, bütün bunları biz nəzərə alaraq, Ermənistanla bu məsələni, ümumiyyətlə erməni milləti ilə bu məsələni kökündən həll etməliyik. Kökündən həll etmək nə deməkdir? Əlbəttə, danışıqlarla bağlı Azərbaycan dövləti konkret vaxt qoymalıdır. Tutaq ki, bir il biz Ermənistanla danışıqlar aparırıq. Bütün dünyaya da bəyan edirik ki, biz Ermənistanla bir il danışmağa hazırıq. Gəlsinlər, Azərbaycanın ərazi bütövlüyü çərçivəsində bu məsələni həll edəcək. Azərbaycan Dağlıq Qarabağa yatırımlar eləyəcək. Pulumuz var, Allaha şükür. Ümumiyyətlə, ermənilər orada cənnət içində yaşayacaqlar Azərbaycanın hesabına, yəni vətəndaşımızdır. Yəni, bütün dünyaya da göstərəcəyik ki, baxın, biz ermənilərlə millət olaraq düşmənlik eləmirik. Biz onları öz vətəndaşımız sayırıq. Bunu bəyan edərək Azərbaycan dövləti vaxt qoymalıdır ki, danışıqlar olmalıdır. Danışıqlar nəticə verməyəcək təqdirdə gücümüzü də, əzələmizi də nümayiş etdirməliyik ki, ya bu, ya da bu. Seçim Ermənistanındır. Bu bir. İkincisi, daxildə ictimai rəyi müharibəyə hər gün hazırlamaq lazımdır. Biz hər an Ali Başkomandanın verəcəyi əmrə hazır olmalıyıq.
Uşağımız, böyüğümüz, nə bilim, qadınımız, kişimiz, hər kəs öz oturduğu kresloda, öz işinin başında müharibəyə hazır olmalıdır. Və insanımızın beyninə yeridilməlidir ki, günün birində çox yaxın vaxtlarda müharibə davam edə bilər, bərpa oluna bilər və biz 10 minlərlə, hətta lazım gəlsə 100 minlərlə insanımızın şəhid olmasına hazır olmalıyıq. Yəni, heç kim sənə, yaxasını kənara çəkməməlidir ki, mən bu prosesdən kənaram, yaxud da ki, bu məsələ istisna olaraq sülh yolu ilə həll ediləcək. Qarabağ məsələsi, ümumiyyətlə şəxsi qənaətim bundan ibarətdir ki, bu Qarabağ məsələsi, Ermənistanın işğal faktı sülh yolu ilə aradan qaldırıla bilməyəcək. Niyə? Ona görə ki, bunlar, biz deyirik ki, gəlin, tutaq ki, Qarabağın ətrafındakı rayonlardan Ermənistan çıxsın, sonra status məsələsini müzakirə. Onlar deyir, yox, onu da bilirsiniz, biz sizə 5 rayonu qaytarırıq, Laçınla Kəlbəcəri saxlayırıq. Adam sual edir ki, xeyr ola, Laçınla Kəlbəcəri, Dağlıq Qarabağ deyil axı. Bu bir, koridor istəyirsən, tamam, Laçında bir yol saxlayaraq, BMT-nin, bilmirəm kimin, ATƏT-in, kiminsə gətirib əskərlərin qoyaraq, müşahidəçilərin qoyaraq ora, Azərbaycan da o torpaqlarda öz suverenliyini bərpa eləyər, siz də gedib gələrsiniz, problem deyil, biz sizin yolunuzu bağlamırıq ki, blokadayı almırıq. Amma bunlar deyir ki, yanında bir Kəlbəcər də olmalıdır, Laçın rayonu da niyə olmalıdır? Bax, bu cür cığallıqları nəzərə alaraq. Bugünkü mənim şəxsi qənaətim bundan ibarətdir ki, sülh danışıqları, bilmirəm, vətəndaş təmasları, haradasa o xalq diplomatiyası, bunlar öz yerində. Bununla kimsə məşğul olursa olsun, dünyaya görüntü lazımdır, ən azından. Amma ümumilikdə biz hamımız müharibəyə köklənməliyik. O, Ali Baş Komandanın verəcəyi o əmri hər bir zaman gözləməliyik. Hər bir insan da düşünməlidir ki, biz bir müharibə astanasındayıq, böyük müharibə astanasındayıq və bu müharibə ilə də biz erməni millətinə bütün tarix boyu İlk dəfə göstərmiş olacaq ki, bundan sonra artıq torpaq peşkeş eləmək, güzəşdə yetmək limitimiz tükənib. Başqa yolu şəxsən mən görmürəm. Aydındır. Aç bəy, siz necə qiymətləndirirsiniz və Azər bəyin təklif elədiyi variantla bağlı fikriniz nədir? Tövlükdə mövqələrimiz üstə düşür. Tövlükdə. Və o elə Azər bəyin son cümləsindən başlamaq istəyirəm ki, ermənilərin biz nə isə güzəşdə gedək, ondan sülh həldə olunacaq regionda o illüziya ilə dünyanı da özümüzdə aldatmamalıyıq. Ermənilər bu prosesi başlayıblar İrəvanı alınmaqdan, İrəvandan sonra İrəvanın ətrafında cəmisi balaca bir ərazi verilmişdi onlara, 9000 kvadrat kilometrlik. Ondan sonra həmin ərazini 29000 kvadrat kilometrə çatdırdılar və ərazini genişləndirə-genişləndirə gəldilər, Dağlıq Qarabağı da götürdülər, indi götürülür müvəqqəti oradadılar. Yəni burada söhbət ondan gedir ki, bu ermənilərin planı davam edir. Gəncə istiqamətində davam edir, oradan Naxçıvan istiqamətində. Hətta Bakını bəzən hazırlıq tərgidir. Yəni, bu söhbətlər gedir, ona görə də ermənilərin bu planlarına biz yanlış olaraq 1918-ci il may ayının 29-unda İrəvanı verməklə yanlışlıq elədik, heç möhkəm dayanmalıydı orada. Düzdür, indi tarixdən, bugündən dayanıb ora fikir söyləmək çox çətin, dünya qəbul eləmirdi bizi. Məcburdur Azərbaycan hökuməti, etiham eləmirəm, amma yanlışlığı mən deyirəm. Ondan sonraki dövrdə yanlışlığımız var ki, biz o əraziləri ermənilərə güzəşdə getdik. Sovet dövründə deyirik ki, nə fərqi var ki, sərhəd bizdə formal xarakter daşı, erməni burada oldu, orada oldu, fərqi yoxdur. Orada yanlışlıq. Dağlıq Qarabağda o yanlışlığın qarşısı bir yolluq alınmalıdır. Dağlıq Qarabağdan ermənilər çıxarılmalıdırlar. Üstəlik də qeyri-qanuni olaraq ermənilərə verilmiş Zəngəzər ərazisi qaytarılmalıdır. Tam qeyri-qanuni, hüquqi heç bir əsası yoxdur. Heç bir referendum keçirilməyib, səs vermə keçirilməyib, o ərazinin taleyi ilə bağlı. Parlamentdə təsdiq olunmayıb həmin qərar. Mərkəzi komitənin qərarı ilə, partiya komitəsinin qərarı ilə verilibdir. Bu mənada qeyri-qanunidir. Digər tərəfdən də Naxçıvanla Azərbaycanın yerdə qalan ərazisi arasində bir zolaq ermənilərə niyə verməli idi? Hamısı da Azərbaycanlılar yaşayan bir ərazi idi. Niyə anklava çevirməlidilər Naxçıvanı? Ona görə də o hər tərəfdən haqsız qərardır. O bərpa olunmalıdır və Azərbaycan bütün strategiyasını o istiqamətdə yönəltməlidir. Dağlıq Qarabağda ermənilərin indiyənə qədər yeritdiyi 70-80 il ərzindəki işğalçılıq siyasətində yox deyilməli, nöqtə qoyulmalıdır, əks proses başlamalıdır. Əks prosesin gedişində Dağlıq Qarabağda digər ərazilərə qaytarılmalıdır, eyni zamanda Zəngəzər Azərbaycana qaytarılmalıdır, haqqımız var buna. Yəni mən strategiyanı, taktikanı bu istiqamətdə görürəm. Digər tərəfdən tarixi paralellər gətirdi Azərbaycan. Həmin dövrdə 1918-19-cu illərdə Azərbaycan
qərb dövlətlərinin, aparıcı dövlətlərinin mövqeyinə sökəndir. Tutaq ki, Azərbaycanda oturan general Thompson İngiltərənin nümayəndəsi Azərbaycanın Dağlıq Qarabağına Zəngəzurla bir yerdə ərazi bütövlüyünü tanıdı, rəsmi arayış hazırladı, göndərdi Paris Sülh Konferansına. Eyni zamanda həmin dövrdə Ermənistanda Amerika tərəfindən ali komissar təyin olunmuş, o dövrdə ölkələrə himayədar kimi təyin olunurdu. Haskell, general Haskell gəldi Ermənistana, Ermənistanda onun qarşıda məsələ qoyurdu ki, Dağlıq Qarabağı ver bizə. O dedi ki, o mümkün deyil. Ayrılıq variant kimi tərif elədilər ki, onda siz Dağlıq Qarabağda bir Amerika general qubernatorluğu yaradın ki, Amerikaya tabi olsun. Güray, kompromis güzəşdi variant kimi. O da gəldi Bakıya. Bakı hökumətinin nümayəndələrlə görüşdü. Görüşəndən sonra burada bir sənəd plan hazırladı ki, Dağlıq Qarabağda Zəngəzurda Azərbaycan tərkibində olmalıdır. Bunların tarixi torpaqlardır. Və həmin arayışı o da göndərdi Paris Sülh Konferansı. Paris Sülh Konferansında Azərbaycanın ərazi bütövlüyünü bu şəkildə tanıyaraq müstəqilliyimizi tanıdılar. Yəni bu bizim sərhədimiz. Çünki Göyçə gölündəki Sevan deyirlər gölünün ortasından keçirdi. Dünyanın tanıdığı bir xəritəmiz idi. Amma burada nəzərə alınmayan məsələ Rusiya amili oldu. O dövrdə Rusiya sındırılmış vəziyyətdə idi, zəif vəziyyətdə idi. Bu proseslərə müdaxilə edə bilmirdi. Amma güc faktoru olaraq Rusiya qalırdı. Bugündən biz baxanda biz hesab edirik ki, variant müharibə variantı başqa bir yol yoxdur. Rusiyanın o güc faktorunu işlətmək ehtimalı perspektivi hansı yolla olursa olsun neytrallaşdırılmalıdır, zərərsizləşdirilməlidir. Bu, Azərbaycanın öz siyasəti vasitəsilə olmalıdır. Bilirsiniz ki, xoş münasibətlər gedir Rusiya ilə Azərbaycan arasında. Biz də Rusiyada səfərdə olanda o istiqaməti təbliğ edirik. Bu, Türkiyə amili ilə neytrallaşdırılmalıdır, Türkiyənin Rusiya təsiri ilə. Bu, İran-Rusiya münasibəti ilə neytrallaşdırılması, İranın Rusiya təsiri ilə qarşılıqlı maraqları var. Ona görə də Rusiyanın o güc tətbiq etmək perspektivi aradan qaldırılmalıdır, nəyin bahasında olursa olsun. Və orada bu çərçivənin daxilində beynəlxalq aləmin fikirləri, Rusiyanın fikirləri nəzərə alınmaqla çalışmaq lazımdır ki, Azərbaycanın ədalətli mövqeyi qəbul olunsun. Bunun üçün də Azərbaycanın prezidenti də daxil, rəhbərliyinin bütün nümayəndələri daxil, bütün beynəlxalq tribunaları da haray salınmalıdır. Azərbaycanın prezidentinin yumruğunu stolun üstlərinə vuraraq BMT tribunasından səsi gəlməlidir. İstənilən beynəlxalq forumda səsi gəlməlidir ki, mənim torpağım işğal altındadır. Paşinyan kimi küçə adamına imkan verilməməlidir ki, yalanla insanların gözünə külüfürsün. Axırıncı Parisdə sülh konferansında hamının gözünə baxaraq yalan danışırkən erməniləri Azərbaycandan, Bakıdan, Sumqayıtdan qovdular, öldürdülər, qırdılar. Ermənistandan Azərbaycanlılar çıxdı, bir nəfərin də deyir, burnu qanamadı. Və biz onlara avtobus təşkil edib göndərdik. Təşkil edib göndərdik. Onun gözünə fakt soxmaq lazımdır ki, beynəlxalq təşkilatların rəsmi məlumatı 216 nəfər Azərbaycanlı xüsusi qəddarlıqla qətlə yetirildi Ermənistandan çıxarılanda. Bunu qoymaq lazımdır. Bunu biz deməliyik onu ki, bu da ermənilərin siyasəti. Yəni, bax, bu mərhələdə bu iş getməlidir. Bunun nəticəsi olmazsa, Azərbaycan özünü, Azərbaycanın rəhbərliyi özünü bütün beynəlxalq qanunlardan kənar qoyaraq, mən bunu cəsarətlə deyirəm. Çünki beynəlxalq qanunlar bu məsələni həll eləmədi. Bütün qanunlardan kənar qoyaraq müharibəsini başlamalıdır. Təbii ki, birinci növbədə dedim o Rusiyanın müəyyən qədər neytrallaşdırılması və Türkiyə İran amili nəzərə alınmaqla. Müharibəni başlamalıdır, az vaxt içərisində Xankəndində oturmalıdır, bütün dünyanı fakt qarşısına qoymalıdır. Ondan sonra Azərbaycanla başlayacaqlar hesablaşmağa. Ondan sonra Türkiyədə xahiş edəcəklər ki, ged Azərbaycanın üstünə minnət elə ki, Xankəndini çox dağıtmasın, oradan bir görsa tərəf keçməsin. O faktın qarşısına qoymaq lazımdır. Bu da fantastika deyil, utopiya deyil. Bax, bizim mövqeyimiz, cəmiyyətin mövqeyi bundan ibarətdir ki, bunu həyata keçirmək mümkündür. 30-35 kilometrlik müharibə cəbhə xətti də orada keçməyə, yəni dərinliyə doğru, Xankəndinə doğru, bizim o cəbhə xəttindən. Onu keçmək, bir neçə saatin ərzində keçmək heç bir çətinlik yoxdur. Çünki başqa yolumuz yoxdur. Ya təslim olaq. Yaponiya variantı var ki, bəzi görürsən bizim ekspertlər deyirlər ki, Yaponiya təslim haqqına qol çəkdi, təslim oldu, ondan sonra özü yolunu tapdı, inkişaf elədi, hamını... O bizim yolumuz deyil. Bunu mənə 15 il, 20 il bundan qabaq ekspertlər deyirdilər ki, Azərbaycanın ancaq yolu, bax, bundan ibarətdir ki, o şəkildə beynəlxalq hüquq normalarını, beynəlxalq qanunlarını kənara qoyaraq özünü təbii haqqından istifadə edəmək ki, mənim torpağımı işğal ediblər. Oturursan Xankəndidə, ondan sonra başqa proseslər başlayacaqdır. Aydındır, Akif bəy, sizə, Azər bəy, sizə çox təşəkkür edirik ki, dəvətimizi qəbul elədiniz. Çox sağ olun, biz də təşəkkür edirik. Bizimlə bölüşdünüz.
Bax belə, hörmətli yeni kanal izləyiciləri, əziz tamaşaçılarımız, biz daha bir müsahibəmizin Qarabağ problemlə həsr olunmuş, bu problem ətrafında cərəyan edən məsələlərlə bağlı, jurnalistlərin qarşılıqlı səfərləri ilə bağlı müsahibəmizi sonlandırdıq. Xatırladım ki, studiyamızın qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı və siyasi şərhçi Azər Həsrət idi. Siz isə bizim kanalımıza abunə olmağa, bildirişləri açmağı unutmayın ki, gələcək müsahibələrimizdən, xəbərlərimizdən məlumatlı olasınız. Sağ olun, salamat qalın.